Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Gülçin Ergül və sevgilisi iş adamı Erdal Şeydə Lafçı qəzaya düşüb. Bir az axşam azı istinadən xəbər ki, hadisə Türkiyənin İzmir-İstanbul yolunda baş verib. Avtomobil yük maşını ilə toquşub. Qəza nəticəsində sükanı idarə edən Erdal hadisə yerində həyatını itirib. Yaralanan Gülçin isə xəstəxanaya yerləşdirilib. Hadisənin digər diqqət çəkən tərəfi isə ifaçının bir-birimizə iyi gelmiyoruz manısına çəkdirdiyi klipdə də eyni ssenarinin yer alması olub. Sosial media izləyiciləri başına gələcəkləri öncədən bilirmiş, sanki onları həyatda da yaşadı kimi şərh ediblər. Qeyd edək ki, Ergül Türkiyənin Hepsi qrupunun keçmiş üzvüdür. Allah rəhmət eləsin. Amin, amin.